Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız istiqlalçı deputat, siyasətçi İbrahim İbrahimindir. İbrahim bəy, xoş gəlmişsiniz studiyamıza, salamlayırıq sizi. İbrahim bəylə biz son vaxtlar ölkənin xarici və daxili siyasətində baş verən proseslər barəsində danışacağıq. İbrahim bəy, başlayaq son vaxtlar Azərbaycana olan diqqətdən. Qərblə Azərbaycan arasında münasibətlərin yaxşılaşması barəsində söhbətlər gəzir və eyni zamanda Azərbaycan prezidentinin Almaniya səfərini də bu Qərblə Azərbaycan arasındakı münasibətlərin yaxşılaşmasına doğru atılan bir addım kimi qiymətləndirirlər. Siz ümumiyyətlə bütün bunlar barəsində nə fikirləşirsiniz? Buyurun. İlham Əliyevin Almaniya səfəri təbii ki, işgüzar bir səfər idi. Bu səfər çox həssas bir dövrə təsadüf elədi. Yəni, Almaniyanın qanunverici orqanı soyqırım haqqında, genosid haqqında, bəli, genosid haqqında qərar qəbul eləmişdi. Belə bir vaxtda İlham Əliyevin Almaniya səfəri təbii ki, kifayət qədər ciddi maraq oyadırdı, eyni zamanda həssas bir məqama düşürdü. Çox təəssüflər olsun ki, sizin dediyinizin əksinə olaraq İlham Əliyevin Almaniya bu səfəri Almaniyanın ən məşhur qəzetlərindən biri olan Spiegel-də çox geniş məqalə ilə çıxış elədilər. Azərbaycanı ən korrupsiyoner ölkələrdən biri, İlham Əliyev isə ən böyük avtoritarlardan biri kimi təqdim elədilər və Almaniyanın Merkelin qarşısında İlham Əliyevin öz üzərinə götürdüyü öhdəlikləri, Azərbaycandakı mövcud olan ictimai siyasi vəziyyətlə bağlı, xüsusi olaraq insan haqları ilə, vətəndaş cəmiyyətinin durumu ilə bağlı çox ciddi sorğular qoyulmasını həmin məqalədə öz əksini tapmışdı. Onu göstərir ki, siz dediyiniz kimi İlham Əliyevə qərbdə tamamilə münasibətin dəyişməsi anlamında yanaşmaq mümkün deyil. Üstəgəl, məsələn, çox məşhur Gordian Azərbaycanda baş verən korrupsiya ilə bağlı, məxsusi olaraq Azərbaycan hakim ailənin gənclərinin, xüsusi olaraq rəhbərlik elədikləri bankların, Ata Bankın və Paşa Bankın devalvasiya müddətində əldə elədikləri 100 milyonlarla pulla bağlı çox ciddi söhbətlər məqalədə öz əksini tapmışdı. Onu göstərir ki, siz dediyiniz kimi Qərbin Azərbaycana münasibəti dəyişməyib. Qərbin Azərbaycana münasibəti o halda dəyişə bilər ki, Azərbaycan hakimiyyəti üzərinə götürdükləri öhdəlikləri yerinə yetirsin. Çox təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti bu öhdəlikləri yerinə yetirmədiyinə görə və Qərb də deməli, İlham Əliyevə birbaşa daha ciddi qəzetlərdə, jurnallarda münasibət bildirirlər. Bu əslində nə ilə bağlıdır? Bu əslində şəxsi maraqlar baxımından buna yanaşmaq lazımdır. Bu, ümumi dünyada gedən bir trenddir. Yəni, demokrasiya ilə avtoritarizm arasında çox ciddi, kəskin mübarizə gedir və dünya, yeni dünya düzənini, şəffaf dünya düzənini, təhlükəsiz dünya düzəninin formalaşdırılması üçün korrupsiyanın, rüşvətin nə qədər təhlükəli olduğunu anlayırlar və bu baxımdan da avtoritar rejimlərə qarşı çox sərt mövqe sərgiləyirlər. Nə qədər ki, İlham Əliyev avtoritarizmi dəyişməyib, nə qədər ki, İlham Əliyev ölkə daxilindəki ümumi siyasi durumu dəyişməyib, nə qədər ki, ölkədə azad sözə hakimiyyət tərəfindən normal şərait yaradılmayıb, nə qədər ki, vətəndaş cəmiyyətinin normal inkişafına, vətəndaş cəmiyyətinin institutlarının fəaliyyət göstərilməsinə, azad mətbuatın fəaliyyət göstərilməsinə, jurnalistlərə qarşı baskıların, təzyiqlərin dayandırılmasına, İlham Əliyev bu işlərin öhdəsindən gəlməyib və götürdüyü bu öhdələri yerinə yetirməyib, təbii ki, dəyişməyəcək. Məsələn, necə ola bilər ki, Azərbaycanın ən tanınmış, ən ciddi analitik yazarlarından biri Seymur Həzi həbsxanadadır.
və ona olan bizdən məhsul kimi o qəbul olunub. Amma Qərbin İlham Əliyevə Azərbaycana münasibəti dəyişəcək. Və yaxud da necə ola bilər ki, Azərbaycanın ən məşhur simalarından olan siyasi xadimlər, İlqar Məmmədovun, Fuad Qəhrəmanlının, bir sıra gənclərin həbsxanada yata-yata, bəs onların beynəlxalq təşkilatlar tərəfindən vicdanı məhbusu kimi qəbul olunmasından sonra İlham Əliyevə münasibəti necə dəyişə bilər? Necə ola bilər ki, 2013-cü ildə Azərbaycandakı seçkilər kifayət qədər baykot olundu, ATƏT tərəfindən hətta seçkilərdə belə iştirak edilmədi. Azərbaycanda keçirilən prezident seçkilərinin 58% saxtalaşdırılması ilə bağlı rəy münasibət bildirildi. Belə vəziyyətdən sonra təbii ki, Azərbaycana münasibət dəyişə bilməz. Amma başqa məsələ ki, Azərbaycan çox həssas bölgədə yerləşir və Qərblə, Amerika Birləşmiş Ştatları ilə, NATO-nun, Rusiya arasındakı geosiyasi mübarizənin episentrinə çevrilə biləcəyinə görə Qərbin Azərbaycana bu baxımdan Azərbaycan hakimiyyətinə münasibətində müəyyən layihəliklər var ki, Azərbaycan hakimiyyəti belə bir vəziyyətdə Rusiya meyillənə bilər, belə bir vəziyyətdə Avrasiya İttifaqını seçə bilər, Avropaya inteqrasiyadan bir dəfəlik imtina eləyə bilər. Nəzər almaq lazımdır ki, Azərbaycan hakimiyyəti hələlik strateji seçimini eləməyib, hələlik bu iki qurum arasında manevr eləyir və bu manevr elədiyinə görə də hakimiyyətin, Qərbin hakimiyyətə olan münasibətindəki bu təzadların, ikili münasibətlərin, standartların yaranmasının səbəbi bunun ilə bağlı. Bax, elə mən söhbəti bura gətirmək istəyirdim. Sizin argumentlərinizi eşitdik, ancaq söhbətdə mən onu demək istəyirdim, özünüz dediniz. Amma məsələnin bir tərəfdə var ki, görünən tərəf odur ki, Qərb Azərbaycanla, Azərbaycan hakimiyyəti ilə hesablaşır. Qərb Azərbaycan hakimiyyətini, Azərbaycan prezidentini mötəbər tədbirlərə dəvət edir və onunla görüşlər keçirir, bir çox məsələləri onunla müzakirə edir və bir çoxları da, belə deyək, bunu belə qiymətləndirirlər ki, Azərbaycanda İlham Əliyevin alternativi olmadığı üçün Qərb onunla danışıqlara gedir. Sizin münasibətləriniz necədir? Əvvəla, bu son dövrlərdəki hadisələr məxsusi olaraq Avropa Birliyinin Azərbaycandakı xüsusi nümayəndəsinin təşəbbüsü ilə 20 Avropa dövlətinin burada təmsil edən səfirlərin Milli Şuranın sədri Cəmil Həsənli və Milli Şura Koordinasiya Mərkəzinin üzvü Azərbaycan Xalq Cəbhəsinin sədri Əri Kərimli ilə görüş keçirməsi, mövcud olan məsələləri müzakirə, ölkədəki mövcud olan ictimai siyasi məsələlərin müzakirə olunması, regiondakı məsələlərin müzakirə olunması, bu onu deməkdir ki, yəni bunun tərcüməsi, diplomatik tərcüməsi, Qərb, məxsus olaraq da Avropa Birliyi, bilirsiniz ki, Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatları birgə işləyirlər, məxsus olaraq ATƏT-də birgə koordinasiya olunurlar mövqələri, xüsusən avtoritarizmə qarşı məsələlərdə tamam üst üstə düşür və Qərbin birbaşa açıq şəkildə mesajı Azərbaycan hakimiyyəti ilə göstərdi ki, biz sizə elə fikirləşməyin ki, sizin Azərbaycan hakimiyyəti, İlham Əliyev, sizin alternativiniz yoxdur. Sizin alternativiniz var və biz Azərbaycanın, Avropanın Azərbaycanda təmsil olunan 20 səfirinin görüşü də məhz bunu ilə bağlıdır. O baxımdan bunu məncə gündəlikdən çıxarmaq lazımdır ki, Azərbaycanda İlham Əliyevin alternativi yoxdur. Belə fikirləşənlər var. Onlar deyirlər ki, İlham Əliyevin regionda apardığı, üzr istəyirəm, xarici və daxili siyasət, siyasətə görə onun alternativi yoxdur. Yəni, onlar bu argumenti əsas gətirirlər. Biz keçən dəfə də burada sizinlə söhbət eləyəndə o barədə söhbət elədi ki, İlham Əliyevin xarici siyasəti ilə daxili siyasəti biri digərini tamamlamır. Bunlar arasında kəskin ziddiyyətlər və təzadlar var. Əgər xarici siyasət, daxili siyasəti tamamlamırsa, bunlar xaricdə bir söz deyilirsə, xarici siyasətlə bağlı balanslı siyasət yeridilirsə,
Daxildə isə repressiya gücləndirilirsə, daxildə isə demokrasiya yoxdursa, daxildə isə azadlıq yoxdursa, azad mətbuat fəaliyyət göstərmirsə, vətəndaş cəmiyyəti normal fəaliyyət göstərmirsə, necə bunu siz dediyiniz kimi əsaslandırmaq? Region maraqları daha üstün gəlir. Burada bu məsələyə məncə toxunmaq lazımdır ki, bu dəqiqə Azərbaycan dünyada yeni bir keyfiyyətsə, dünya düzəninin, təhlükəsiz dünya düzəninin, şəffaf dünya düzəninin formalaşması üçün proses gedir və bu prosesdə həlledici mərhəliyə daxil olur. Yəni, Qərb və Rusiya arasındakı geosiyasi qarşı durma, mübarizə özünün həlledici mərhələsinə daxil olur. Bu iki regionda çox ciddi şəkildə özünü göstərir. Biri Orta Doğudadır. Orta Doğuda başlanan proseslərin, demokratik proseslərin, demokrasiya dalğasının, avtoritarizmə qarşı olan o demokrasiya dalğasının qarşısı Suriyada alındı. Bunun arxasında Rusiya dayandı birbaşa, İran dayandı birbaşa, maraqlı ölkələr dayandı birbaşa və orada gedən o mübarizə, yəni o geosiyasi qarşı durma eyni zamanda MDB məkanında da gedir. Keçmiş bizim coğrafiyada, bizim bölgədə də o proseslər gedir. Və bizim bölgədə o iki istiqamətdə. Bir, Baltik, Qaradəniz istiqamətində. İkinci, Qaradəniz, Xəzər hövzəsi istiqamətində. Yəni, hətta Şimal Buzlu Okyanundan başlayıb Qaradənizə qədər o xətt davam edir. Qaradənizdən Xəzər regionuna qədər, hövzəsinə qədər o xətt davam edir. Yəni, NATO genişlənir. Yəni, Qərb özünün Rusiya ilə geosiyasi mübarizədə həlledici maraqlarını nəzərə alıb geri çəkilmək istəmir. Əgər qabaqlar müəyyən mənada tərəddüdlər var idisə, müəyyən mənada reaksiyalarda bir qədər ehtiyatlılıq var idisə, İndi məsələ bu mübarizə elə bir həlledici mərhələyə daxil olub ki, ən son frazasına, son mərhələsinə daxil olub və artıq özünün həllini tapmalıdır. Fikir verirsiniz, sizə Suriyadakı gedən proseslər də surətlənib. İşidə qarşı olan döyüşlər böyük xarakter alıb və kifayət qədər işi zəiflədilibdir. Suriyanın özünün daxilində o cümlədən eyni zamanda və bizim regionda da məhz bu məkanda da o proseslər sürətlənib. Bax, bir faktı mən sizin diqqətinizə... Amma Suriya məsələsi hələ bitməyib, ümumiyyətlə gündəmdən çıxarılıb desək, daha doğru olar. Təbii, davam eləyir. Bəşər əsəti hələ də hakimiyyətdədir. Təbii, davam eləyir. Məncə bu artıq proses öz həllinə yaxınlaşır, həll edici mərhələsinə daxil olub. İndi qayıdaq bizim bölgədə. Bəli. Bizim bölgədə isə, bax, Gürcüstan elə dünən, Avropa Birliyi ilə bağlı vizası gediş-gəliş əldə etdilər. Bəli, gediş-gəliş götürüldü viza problemi. Eyni zamanda Moldova ilə o problem götürülür. Və Avropanın, xüsusən NATO-nun Ukraynaya diqqəti ciddi şəkildə yönəlməyə başlayıb. Biden mütəmadi olaraq Ukrayna üzərində nəzarətini saxlayır və Ukraynanı, xüsusilə NATO-nun özü Ukraynanı Rusiyanın təsirinə vermək istəmir. Artıq NATO Ukraynada ciddi şəkildə peşəkar bir ordu formalaşdırır. Heç təsadüfi deyil ki, Ukrayna NATO-nun keçmiş baş katibi bu dəqiqə Poroshenko-nun məsləhətçisi kimi vəzifəyə təyin olunub və çoxsanlı zildən orada fəaliyyət göstərir. Yəni, daha ciddi bu o qarşı durmanın, geosiyasi qarşı durmanın episentri olan Ukraynanın özündə həm ciddi şəkildə ordu quruculuğu prosesi gedir, həm ciddi şəkildə iqtisadi islahatlarla bağlı işlər gedir və siz fikir verirsinizsə artıq Qərb, NATO həm də Qafqazda çox ciddi şəkildə möhkəmlənməyə başlayır və öz maraqlarının daha ciddi şəkildə müdafiə eləmək istiqamətində addımlar atır. Məsələn, Gürcüstanda bu son təlimlər onu göstərdi ki, o təlimlərdə 500 nəfər Gürcü hərbiçiləri idi, 1500 nəfər ABŞ ordusunun əsgərləri.
Amerika Birləşmiş Ştatlarının əskərləri idi və eyni zamanda Britaniyanın əskərləri var idi və xeyli də tanklar. Yəni, artıq o təlim kesirildi və xatırlayırsınızsə, Gürcüstanın müdafiə naziri Azərbaycana təklif eləmişdi ki, siz də gəlin təlimlərdə iştirak edin. Təbii ki, Azərbaycan o təlimlərdən imtina elədi. Və indi artıq Gürcüstanın özündə həmin o baza, təlimdə iştirak edən bazanın Gürcüstanda saxlanması ilə bağlı. Yəni, NATO-nun Gürcüstanda təlim mərkəzi artıq fəaliyyət göstərir. Amma bu özü də bir mənalı qarşılamır İbrahim bəy. Bir başqa bir ölkənin bir ölkədə hərbi bazasının yaradılması uğurlu bir addım kimi qiymətləndirilmir. Razıyam əzizim. Söhbət hərbi bazadan getmir. Bu dəqiqə dünyada gedən prosesləri mən dedim. Demokrasiya ilə avtoritarizm arasında ciddi mübarizə gedir. Və harada ki avtoritar rejimlər var, orada demokrasiyanı bərpa eləməyə cəhd edirlər. Orada avtoritarizm imkan verir, təhdidlər var. Məsələn Rusiyanın öz ətrafındakı qonşularında demokrasiyanın formalaşmasına ciddi təhdidlər var. Heç təsadüfi deyil ki, Almaniyanın özü bu yaxınlarda özünün təhlükəsizlik konsepsiyasına yenidən baxdı. Və müdafiə nazirinin 80 səhifədən ibarət müraciəti oldu. Onların ağ kitab deyilən milli təhlükəsizlik konsepsiyası var. O konsepsiyaya dəyişikliklər eləməyə başladılar. Və orada Almaniyanın milli təhlükəsizliyini təhdid edən 10 səbəbdən 3-cü yerdə Rusiyanın təhdidi dayanır. Amma o vaxta qədər, yəni 2006-cı ilə qədər ki, Almaniya bu təhlükəsizlik konsepsiyasını qəbul eləmişdi, Rusiyanın tərəfdaş kimi o təhlükəsizlik göstərmişdi, nəzərdə tutmuşdu. Bu dəfə isə Rusiyadan, Almaniya o cümlədən Avropaya çox ciddi təhlükələrin olduğunu və bu təhlükələrin qarşısının önlənməsindən söhbət gedir. Bu nə ilə bağlıdır? Bu onun ilə bağlıdır ki, Rusiya Qırımı işğal elədi, Rusiya Ukraynaya qarşı çox ciddi hərbi müdaxilə göstərdi, Gürcüstanla əl çəkmir, artıq Abxaziyanı, Osetiyanı tanıdı, Azərbaycanda Ermənistanla, Dağlıq Qarabağla bağlı kifayət qədər ciddi Ermənistan vasitəsilə problem yaradır, Moldovada bu problemləri yaradır və buna görə də Pribaltikaya qarşı olan kəskin təzyiqlərinin müqabilində o istiqamətdə, yəni Baltik istiqamətində NATO daha ciddi addımlar atdı. Rusiyadan müdafiə olunmaq üçün Rumuniyada, Polşada özünün havadan müdafiə sistemini yaratdı və Pribaltik ölkələrinin müraciətindən sonra isə NATO qoşunlarının məhz orada yerləşdirilməsi üçün ki, onlar NATO-nun tərkibindədirlər və 5 tabor Pribaltikada yerləşdirəcək. Bu 5 tabordan deməli, üçü Amerika Birləşmiş Ştatlarınındır, ikisi İngiltərənin, biri Almaniyanın. Və beləliklə, Qərb artıq Rusiyaya güzəşdə getmək istəmir. Qərb Şimal Baltik dənizində mövqələrini möhkəmlədir. Qərb NATO-nun timsalında Qaradənizdə mövqələrini möhkəmlədir və nəhayət Qərb eyni zamanda Cənubi Qafqazda bu mövqələrini möhkəmlədir. Bax, diqqətin artırılması İlham Əliyevə görə deyil. Diqqətin artırılması burada Qərbin maraqlarının təmin olunması və Rusiyanın təhdidlərinin aradan götürülməsidir. Baxın, sizə bir şey deyim, diqqətinizə çatdırım. Məsələn, Qarabağ məsələsi ilə bağlı Rusiya prosesi başlatdı. Azərbaycana təzyiq eləmək istədi. Qərbə göstərmək istədi ki, Dağlıq Qarabağ probleminin həlli mənim əlimdədir. Nə baş verdi? Lavrov cəhd edirdi ki, İlham Əliyevlə Sarkisyanın görüşünü yenə Rusiyada təşkil eləsin, bunları Putinin ayağına aparsın. Amma Qərb, xüsusilə Amerika Birləşmiş Ştatları bu təşəbbüsü Rusiyanın əlindən götürdü, danışıqların Viyana'da keçirilməsinə nail oldu və dövlət katibi səviyyəsində birbaşa Kerrinin iştirakı ilə o danışıqlar prosesi getdi. Üstəgəl, o proseslərdən sonra isə görünməmiş bir hadisə idi indiyə qədər. Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti telefonla Qarabağ məsələsi ilə bağlı, İlhamı olan sevgisi ilə bağlı yox, Sərgisiyana olan sevgisi ilə bağlı yox, məhz Qarabağ məsələsi ilə, məhz Qərbin burada, bu bölgədə olan marağı ilə bağlı, çünki təhlükəsizliyə ən böyük təhdid olan bir məsələdir və Rusiya bu məsələni zaman-zaman görüşürdü. Kimlə müzakirə etdi? Zəng elədi, İlham Əliyevlə müzakirə elədi, zəng elədi
Sarkisyanla müzakirələrdir. Bu, böyük bir diqqətdir. Yəni, demək istəyirəm ki, hər yerdə artıq bütün münaqişə məsələlərində, bölgələrində, xüsusi olaraq, məxsusi olaraq bizim regionumuzda və bizlə bağlı olan məsələdə qərb ciddi şəkildə reaksiya verir. Amma burada bir məsələ var, Almanya ilə bağlı bir məsələ var ki, Almanya ötən il, İlham Əliyev Almanya səfər eləyəndə, Almanya birbaşa Rusiyanın Qarabağ məsələsində suslu olduğunu, məhz Rusiyanın müdaxiləsindən bu problemlərin törəndiyini diqqətə çatdırdı. Və eyni zamanda Almanya Dağlıq Qarabağ problemi ilə bağlı kifayət qədər ciddi sənədlər, qərarlar qəbul eləmişdi. Hətta o yerə qədər qərar qəbul eləmişdi ki, heç bir qətnamədə, hətta Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsində belə bu faktoru qabarmışdı və bunlar öz qətnamələrində bu məsələni qabartdılar ki, 200 min qasqının olması məsələsini də gündəmə gətirdilər. Amma sonra nə baş verdi? Sonra baş verdi ki, İlham Əliyev Almanya səfər elədi. İlham Əliyevi qeyd elədiyimiz kimi ən məşhur qəzet diktator kimi qarşıladı və Merkel İlham Əliyevlə söhbət eləyəndə Qarabağ məsələsinin Rusiya aid olduğunu dedi. Gedin Rusiya ilə danışın dedi. Nə üçün dedi? Ona görə demədi ki, İlham Əliyevin atdığı o seçim etmədiyinə görə, strateji seçim etmədiyinə görə, o balanslı siyasətinə görə onları dedilər. Bayaq mən qeyd elədim. Yəni, Almanya Rusiyaya qarşı özünün təhlükəsizlik konsepsiyasında Rusiyanı tərəfdaşlıqdan çıxarıb təhdid edən ölkəyə çevirdi. Belə olan tərzdə ortalığa sual çıxır. Niyə bu ərəfədə onda, məhz bu görüşdə İlham Əliyevə gedin Rusiya ilə, yəni bunun tərcüməsi belədir də, gedin probleminizi Rusiya ilə həll eləyin. Bu o deməkdir ki, qardaşım sən seçim eləməlisən. Sən indiyə qədər bizi aldadırsan, Avropanın qarşısında, Avropa Birliyinin, Avropa Şurasının qarşısında getirdiyin ötəliləri yerinə getirmirsən, siyasi məhsusları buraxın deyirik, buraxmırsan, mətbuata şərait yaratmırsan, və belə bir, heç bir öhdəliyi yerinə götürməyə manevr edirsən və üstə gəlib bizdən də və biz də dözürük. Diktator kimi nəsə istəyirsən və biz də sənin bu kaprizlərinə dözürük. Sənin kaprizlərinlə daha oynamaq... Başqa şansları var mı İbrahim daha Bey? Daha oynamaq istəmirik. Bax, daha oynamaq istəmirik deyəndə nəyi nəzərdə tutursunuz, nəyi edəcəklər? Gəlib burada hakimiyyət çevrilişimi edəcəklər? Yox, söhbət hakimiyyət çevrilişindən getmir. Söhbət ondan gedir ki, İlham Əliyevə qarşı daha ciddi sərt mövqə sərgiləyəcəklər. Bax, o ciddi mövqənin keyi nədir? Səbəbi. Bilirsiniz ki, Panama sənədlərini alan, əldə eləyən Almanya oldu. Bəli. Çox böyük məbləğdə pul verib Panama sənədlərini əldə elədilər və açdılar. Bu Panama sənədlərinin açılması nə deməkdir? Korrupsiyaya qarşı, İlham Əliyevlərə qarşı, Avtoritarizmə qarşı kəskin şəkildə mövqe sərgilədilər və indi dünyanın diqqəti orada onu ciddi şəkildə müzakirə eləməyə başlayıb. Amma hətta, orada bir çox dövlət adamlarının, hətta qərb ölkələrinin də adamlarının adları keçir həmin sənədlərdə. Təbii, amma bu o demək deyil ki, İlham Əliyevin də adı keçməlidir. Məsələn, Kameronu iddiam elədilər ki, atanın şirkəti offshore zonasında yaranıb. Söhbət Böyük Britaniyanın baş naziri James Cameron. Bəli, Cameron eləmədi tənbəllik. Bütün sənədləri çıxartdı ortalığa. Dedi, bəli. Bütün sənədləri çıxartdı ortalığa və vergi sənədlərini, deklarasiyasını çıxartdı ortalığa. İndi İlham Əliyev bu qədər bu haqda yazılır. Azərbaycanda baş verən, onun ailəsi ilə bağlı, korrupsiya ilə bağlı bu qədər faktlar ortalığa çıxarılıb. Bir dəfə çıxıb ortalığa bir deklarasiya qoyub mu? Bu barədə bir məlumat verib mi? Bir söz deyib mi? Kameron nə elədi? Kameron bütün bunun müqabilində çağırış elədi. Dünyanın inkişaf eləmiş 60 ölkəsini bu antikorrupsiyaya qarşı samit keçirmək üçün, Panama samiti adını bu şəkildə, Londonda yığıncaq çağırdı. O yığıncaqda daha möhtəbər Amerika Birləşmiş Ştatları, Almanya, İngiltərə, kifayət qədər ciddi möhtəbər adamlar təmsil olundular və bəyannamə qəbul elədilər. İngiltərə məxsusi olaraq orada vurğuladı ki, biz burada İngiltərədə
korrupsiya nəticəsində mənşəyi məlum olmayan, kapitalla alınan mülkləri yoxlayacaq. Əgər onların o kapitalın mənşəyi məlum deyilsə, biz təbii ki, o mülkü qaytaracaq. Və beləliklə, sonda 60 ölkənin iştirakı ilə, təqribən 45 ölkənin iştirakı ilə, digər ölkələr təbii ki, ona qoşulmağa başlayacaq, bir mərkəz yaratdılar. Antikorrupsiyaya qarşı mübarizə mərkəzi. Və bu mərkəz artıq o prosesi dünyada gedən, o prosesi aparır. Bu, o proses Putinə qarşı, o proses İlham Əliyevə qarşı, o proses Nazarbayevə qarşı, o proses kimlərin adı o korrupsiya qalmaqalında hallandırılır. Məsələn, qərbdə korrupsiya qalmaqalında adlı hallandıranlardan biri iki nazir, bir baş nazir, bir nazir istifa verdi. Və qərbdə bu proseslər gedir. Amma Azərbaycanda məxsusi olaraq MDB məkanında mövcud olan, mən Orta Asiyanı, Azərbaycanı, Belarusiyanı, Rusiyanı nəzərdə tuturam, bunların eyninə də deyil. Amma bu o deməkdir ki, bax, indi gəlirik o, siz deyən məsələnin üzərinə ki, Almaniyanın gerçəkdən o cür mövqi sərgiləməyi məhz bunu ilə bağlıydı ki, seçim eləyin. Yəni, mənim deməyim odur ki, İbrahim bəy, dediyiniz beynəlxalq mətbuat Azərbaycanla bağlı illərdir yazır. Bu bəyanatları biz illərdir eşidirik. Ancaq heç nə də dəyişmir. Yəni, qərb burada gəlib, belə deyək, hakimiyyət dəyişiklik edəsi deyil ki. Lab, mən tamamilə açıq danışmaq istəyirəm. Buyurun, qədər açıq. Buyurun. Amma çox deməli, vəziyyətin dəyişməsi üçün avtoritar rejimlərdə, şərtlərin ağır olduğu rejimlərdə ki, orada siyasi fəaliyyət göstərmək çox çətindir. O rejimlərdə vəziyyətin dəyişməsi üçün iki faktor əhəmiyyətli rol oynayır. Birisi xarici faktordur. Bu faktor əhəmiyyətli faktordur. İkinci faktor daxili faktordur. Bu həll edici faktordur. Yəni, qərbin reaksiyası, adekvat reaksiyası ölkə daxilində Azərbaycan xalqı, təbii ki, qərb gəlib burada Azərbaycan xalqının əvəzinə demokrasiya bərpa eləməyəcək. Azərbaycan xalqının əvəzinə İlham Əliyevin prezident aparatının qabağında piket keçirməyəcək ki, bu korrupsiya. O səviyyədə artıq onlar samit səviyyəsində onu keçirirlər. Merkel səviyyəsində sözlərini deyirlər, Kameran səviyyəsində deyirlər. Burada Azərbaycanda isə Azərbaycan xalqı qalxıb haqqını tələb eləməlidir ki, milyardlarla pullar göyə sovurulur. Və Azərbaycandakı böhran əksinə get-gedə dərinləşir. Heç kim Azərbaycana investisiya yatırmaq istəmir. Bu yaxınlarda xəbəriniz oldu. Asiyanın İnkişaf Bankı 1.5 milyard Azərbaycanın enerjisi ilə bağlı, yenidən qurulması ilə bağlı kredit ayıracaqdı, sentyabra qədər onu dayandırdı. Azərbaycan hökuməti Dünya Bankı ilə, Avropa Yenidən Qurma İnkişaf Bankı ilə mütəmadi olaraq danışıqlar aparır. İngiltərədən belə nümayəndə heyəti gedir, Amerikadan belə, Almaniyadan belə nümayəndə heyəti gedir. Hətta Səudiyyə Ərəbistanına qədər gedib çıxırlar, kimsə Azərbaycana kredit, investisiya vermək istəmir, kredit yatırmaq istəmir. Çünki Azərbaycanda korrupsiyanın səviyyəsi o dərəcədir ki, o islahata sərf olunmur. O götürülən öhdəlik, yəni şəffaflıq yoxdur. O islahata sərf olunmadığına görə, o təyinatlı məqsədinə uyğun xərclənmədiyinə görə, mənimsənildiyinə görə, məsələn, deyək ki, 48 milyard Azərbaycandan pulun çıxarılması, 10 il müddətində çıxarılması belə belə bir məsələ deyil ki, indi deyirlər ki, Azərbaycana 120 milyard pul gəlib. 120 milyard balaca pul deyil, 120 milyard çox böyük pul, 120 milyard Azərbaycan kimi balaca ölkədə kifayət qədər ciddi işlər görmək olardı. Hamı bu 120 milyard ortalıqda, daşa, quma, palçığa verib yapdılar, yarı pis, yarı yaxşı, yarısını da korrupsiya şəkilində mənimsədilər. Nə dəyişib Azərbaycanda? Azərbaycanın mahiyyəti dəyişməyib, Bakının görünüşü, mahiyyəti dəyişməyib, Bakının kosmetikası dəyişib, o çirkli kosmetika. Bakının mahiyyəti indi uçurulan, indi dağıdılan, o qədim mədəniyyətində olan 19-cu əsr, 18-ci əsrdə tikilmiş o binalardır ki, onu tikib dağıdırlar. Azərbaycanın tarixini sökürlər, məhv eləyirlər. Azərbaycanın tarixini indiyə qədər saxtalaşdırıb, indi artıq o mülklərə keçib onları söküb dağıdırlar. Son dövrlərdə Azərbaycanın daxili siyasətində fikir verin. Yenidən
Azərbaycan Xalq Cəbhəsi gündəmə gəlib. Azərbaycan Xalq Cəbhəsinin bir illik hakimiyyəti yenidən gündəmə gəlib. Adama deyərlər ki, sən 23 il Ay İlham Əliyev hakimiyyəti, Ay İYAP hakimiyyəti. 23 ildir sən fəaliyyət göstərirsən. Bu 23 ildə sən nə inədin ki, bu bir ildə Azərbaycan Xalq Cəbhəsinin elədiklərinin üstünə düşmüşsən? Azərbaycan Xalq Cəbhəsi elədiyini eləyib, milli pul vaidi qəbul eləyib, Rus qoşunlarını Azərbaycandan çıxadıb, Azərbaycanın təhlükəsini ciddi şəkildə təmin eləyib və sonra çevrilişə məruz qalıb. İndi hər tərəfdən biri çıxır, dördüyün hadisələrlə bağlı öz arşini ilə yanaşır. Dəxli oldu, olmadı, yəni o dördüyün qiyamında birbaşa bilavasitə iştirak eləyən Neymət Pənahlı, birbaşa bilavasitə iştirak eləyən Rəhim Aziyev, birbaşa bilavasitə iştirak eləyən digərləri dördüyünlə bağlı nağıl danışırlar. Dördüyün qəhrəmanları Tofiq Qasımovda oturub, xaricdə mühazirətdə oturub. Dördüyün qəhrəmanı Ədalət Rəhimlidir, rəhmətə gedib. Dördüyün qəhrəmanı mənfi mənada qəhrəmanı Neymət Pənahlıdır. Mənfi mənada qəhrəmanı Rəhim Qaziyevdir, Surət Hüseynovdur və digərləridir. Deməli, Azərbaycanın həm yazılı tarixini dəyişirlər, mövcud o abidəli tarixini dəyişirlər. Bütövlükdə Azərbaycanın mahiyyətini dəyişməyə cəhd edirlər. Amma çox yaxşı haldır ki, şəxsən mən özümü bu sahədə çox xoşbəxt hesab eləyirəm. Milli istiqlalçı deputat kimi dostlarımla, həmkarlarımla bir yerdə Azərbaycanın mahiyyətini dəyişməyə, formasını dəyişsələr də mahiyyətini dəyişməyə imkan verməyəcəyik və Azərbaycanda üçüncü dəfə Azərbaycanın demokratik cumhuriyyətini bərpa eləyəcəyik. Təşəkkürümü bildirəm İbrahim bəy. Gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün yeri gəlmişin. Adları çəkilən insanların İbrahim bəyin dediklərinə, ümumiyyətlə İbrahim bəyin dediklərinə kiminsə iradə və hansısa bir narazılığı varsa buyurub gəlib öz fikirlərini bizim verilişimizdə səsləndirə bilər. Qonağımız İstiqlalçı deputat, siyasətçi İbrahim İbrahimli idi. Bugün siz onun ölkədə baş verən, ümumiyyətlə ölkənin daxili və xarici siyasətində baş verən proseslərə onun baxışlarını öyrəndiniz. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.